Vaxtınız xeyir, Xırdalanda Ağ Park yaşayış kompleksində 7 mərtəbəli binanın 7-ci mərtəbəsindən salamlayırıq sizləri. Eyvana baxın, görürsünüz mü, eyvanı çox genişdir. Qeyd edim ki, evdə bəzi əşyalar da qiymətə daxildir, yəni evdə qalacaq. Mətbəx studiyaya gedir. Gördüyünüz bu divan da evdə qalacaq. Mətbəxtinə baxın. Gəlin keçək sizə giriş hissəni göstərir. Bu gördüyünüz qapı evin giriş hissəsidir. 70 kvadrat, 2 otaqlı mənzil. Sanuzeldə aksesuarlar yerindədir, quraşdırılıb. Bu isə kladovqadır. Kiçik bir kladovqadır. Artıq əşyaları yığmaq üçün istifadə oluna bilər. Bu isə yataq otağıdır. Yataq otağından eyvanlı da çıxış var. Görürsünüz. Qiymət 58 min manat. 2 otaqlı Avpark yaşayış kompleksində 70 kvadratlıq mənzil. Kanala abunə olub bildirimləri açmağı unutmayın ki, yeni çıxan videolardan xəbərdar olasınız. İzlədiyiniz üçün təşəkkürlər.